Eldar Əzizovla Pezeşkiyanın görüşü var idi də, gördünüz o Pezeşkiyan İran prezidenti gələn Dağüstü Park göstərdi ki, Bakı o dedi, nə qədər burada əhali var? Dedi 5 milyon, dedi daha denən yarısı buradadır ki, dedi hədə yarısı buradadır. Yəni baxın, Azərbaycanın 10 milyon əhalisi var. İndi biz üstə gələndə hesablayırıq ki, hardasa 2 milyon, 3 milyonu ölkədə yoxdur. 2 milyonunu götürək, 8 milyon qalır. 8 milyonun 5 milyonu əgər Bakıdadırsa, indi digər rayonlara da qalan o 3 milyonu bölün, görün hər rayona nə qədər əhali düşür. Və başqa bir məsələ, siz doğru qeyd edirsiniz. Bəlkə bu zamanın tələbidir, o şəhərə urbanizasiya deyirlər. Şəhərləşmə, şəhərə meyillilik, filan beşməkan. Amma ola bilər, gənclər məsələn kənddə böyüyür, deyir, yox, mən böyük şəhərlərə getməsi, məsəl üçün deyir. Amma biz soruşuruq da, taksi sürən, rayondan gəlib taksi sürənlər, rayondan gəlib burada malyarlıq eləyənlər, rayondan gəlib burada iş görənlər. Qardaş, niyə gəlmirsən? Heç biri mənə deməyib ki, mənim rayonda deməli, mədəni sosial həyatım olmadığı üçün gəldim burada sosial mədəni həyat yaşamaq. Hamı deyir, pulsuzluqdan gəlmişəm. Qazı yoxdur orada və hamı deyir, evim eşiyim orada, pul yoxdur deyir, qardaş, pulum yoxdur, dolanışıq yoxdur. Çörək almağa, yağ almağa, tam əkdim kartof filan, amma bunun qəndi var, pesoqu var, qazı var, işığı var. Yəni bu pulum yoxdur, məcburən gəlmişəm deyir. Mənə xoşlu gəlim burada bir otaqlı evdə 5 nəfər qalım. Düzü baxın, o vardı indi biz otaq verirlər, artıq ucuz olsun deyiblər onlar. Yəni bizim insanlar sosial mədəni həyata atılmaq üçün və yaxud da özünü inkişaf elətdirmək üçün şəhərə gəlmir. Ehtiyacdan şəhərə gəlir, dolanışıq ucbatından şəhərə gəlir. Yəni təhsil almaq üçün gəlmir. Təhsil almaq üçün gəlir, amma qayıtmağa yeri olmur. Qayıdıb öz kəndində nə işləyəcək, nə edəcək? Yəni bax biz ona görə mən deyirdim ki, icra başçıları bax bu icra başçılarının qarşısında öhdəlik kimi qoymalısan. Gənc əhalinin nə qədərdir, onun neçə faizini işdən təmin eləmirsən, onların neçə faizi özünü realizə eləyə bilir. Baxın, mən indi deyə bilərlər, iş yoxdur. Mən bu müasir texnologiyalar elə bir şərait yaradıb ki, siz oturarsınız, məsəl üçün deyim də, nə deyim? Bu Zevin kəndi var cənubda, Masallının aran, Zevin, dağbaşı, İranla sərhəd. Orada oturarsan, Singapurlu iş adamı üçün iş görərsən. Düzdür ya yox? Freelance deyil, bu məsafədən. Notebookdur, internetdir, işi görərsən, pul alarsan. Kifayət qədər yüksək işlər var da, yəni ki, bax, bunun cəlb olunmasını neçə rayonda görmüşsünüz ki, gənclər mərkəzi var, orada 10 dənə notebook var, pulsuz giriş var və orada gənclərə proqram öyrədirlər. Məsələn, montaj proqramı öyrədirlər, proqram yazmaq öyrədirlər, dizayn proqramı öyrədirlər. Neçəsini görmüşsünüz? Buna nə qədər pul lazımdır? Məsələn, 10 dənə notebook hərəsi 1500 manatdan götürəndə 15 min. Boş dayanı burada. Binalar tikilibdir. Binalar var, arxasında kababxanalar var, o oliqarxlar filanlar da oturur kebab yeyir. Mən onu deyirəm, yəni bir 10 dənə notebook alıb, orada bir dənə fiber optiki də qoydum qırağa. Starlink alırsan, bir dənə Starlink aldın, 300 manat, ayda da 100 manat olacaq, sürətli internet olsun da, 15 min elə, Starlinkdən 1000 manat, 16 min, yerdə icranın üzərindədir də, tutaq ki, onun da kirəsinə 5000'də o. 20 minə 15 gənci sən 2 ay, 3 ay öyrətdin, gənci əlinə bir də sertifikat verdin, işə düzəltdin. Düzdür, getdin sonra deyəcəm, bala, ged indi, bu da bizim icra başçısından 1000 manatlıq sənə hədiyyə, notebook. Ged evində iş tap. Məsələn, biz o statistikalar təəssüf ki, bizdə yoxdur. Bilirsiniz, mən baxmışdım, Cənubi Qafqazda IT texnologiyalar üzrə ən sonuncu yerdə bizik. Məsələn, hətta mən müqayisəni, Ermənistanla qətiyyən müqayisəni sevmirəm. Amma bilirsiniz, Ermənistanın bir neçə əpi var, yəni bu belə deyək də, startupı var ki, dünyaca məşhurdular. Yəni dünyaca milyonlarla pul gəlir. Yəni hansısa cavan oğlanlar oturublar bir oturub. Və yaxud da bizim gənclər var da, Amerikada eşitmişsiniz, məsələn, 2 gənc oğlan idi, Google-a satdılar startupları, neçə milyona. Yəni bu axı yoxdur da, əvvəlki kimi gətir, zavod açır, məsələn, aça bilmirsən, icra başçısı, başa düşdüm, zavod açmaq qabiliyyəti səndə yoxdur, investisiya cəlb eləyəsən xaricdən filan. Bunu ki eləyə bilərsən, məsələn, xanımlara, qızlara nəsə bir tikiş filan beşməkan öyrədə bilərsən, düzdür, yəni ki, özlərinin şeyini qazanmaq üçün.